Rusiya sühməramlıları Azərbaycanın işğaldan azad olunan əraziləri arasında humanitar yüklərin tranzitini təmin etməyə davam edir. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Belə ki, onlar Kəlbəcər rayonuna 80 ton humanitar yükün tranzitini təşkil ediblər. Məlumata görə, sosial obyektlər və yaşayış evlərinin enerji və su təminatı sistemlərinin bərpası üçün humanitar reaksiya mərkəzi KAMAZ markalı 15 hərbi yük maşınından ibarət kolonun Xankəndi, Suqovuşan, Kəlbəcər marşrutu üzrə Kəlbəcərə daxil olmasına şərait yaradıb. Kolonun elektrik avadanlığı və tikinti materialları daşıdığı bildirilib. Nazirlik indiyədək 1600 ton yükün tranzitinin təşkil edildiyini açıqlayıb. Yükün çatdırılması Azərbaycan, Rusiya və Ermənistan arasında ötən il noyabrın 10-da imzalanmış üç tərəfli bəyanata əsasən gerçəkləşdirilib.